UEFA Çempionlar Ligasının iyunun 1-də Madriddə keçirilmiş final oyununda meydana yarı çılpaq vəziyyətdə çıxan Amerikalı aktrisa Madel Casey Valanskin Instagramdakı hesabı bağlanıb. O xas xəbər verir ki, Valanskin gitaran Liverpool və Tottenham klublarının qarşılaşdığı final maçının 20-ci dəqiqəsində stadionun təhlükəsizliyi əməkdaşlarının gözündən yayınaraq meydana daxil olmuş, bununla da oyunun bir neçə dəqiqə dayanmasına səbəb olmuşdu. Bundan sonra Madelin Instagramdakı səhifəsinin izləyicilərinin sayı bir neçə dəqiqə ərzində 10 minlərlə artmışdı. Qeyd edək ki, Casey Valanskin rusiyalı bloger YouTube-da 2 milyon izləyicisi olan Vital Yusin sayıq səhifəsinin təsirçisi Vitali Zdarovetskin sevgilisidir. Madin meydanı üzərində məhz Vital Yusin sayıq yazılmış köynəkdə çıxmışdı. Xatırladaq ki, finalda Liverpool Tottenham'i 2-0 hesabı ilə məğlub edərək Çempionlar Ligasının qalibi olub.